sizin daha bir şəhidini sizə təqdim edəcəyik. Kiçik Qızır Ağalı Ağayev siyəzən rayonunun balaca Həmiyə kəndindən olan şəhidimiz ölümündən sonra vətən uğrunda və döyüşdə fərqlənməyə görə medallarla təltif olunub. Müzik Sezan şəhər 4 saylı orta məktəbdə oxuyanda ədəbiyyat müəllimi onların sinfinə Xocalı soyqırımı haqqında inşə yazmağı tapşırır. Ağəli Ağayev yazmır. Sözü də bu olur ki, mən Xocalı haqqında sözümü Qarabağda döyüş meydanında deyəcəm. O əmin idi ki, həmin gün gələcək və istəyini reallaşdırmaq şansı olacaq. Bunun üçün isə həqiqi hərbi xidmətini başa vurduqdan sonra xüsusi təyinatlı qüvvələrə qoşulur. Kəşfiyyatçı idi. O özü bilirdi ki, bu xüsusiyyətli çox çətindir. Ona baxmayaraq, bu getdi, o hərbiə yazıldı. Onu kursun keçəndən sonra o işinə başladı. Ancaq onu igidliyindən, qəhrəmanlığından danışırdılar ki, bəs belə belə. Bir o ancaq çalışırdı ki, vətəninin öndəki torpaqlarımızı ala, tezliklə qələbəmizi sala. Ağalının vətənpərvərliyi ailədən gəlir. Özü də, qardaşı da belə tərbiyə olunublar. Vətənə sevgi ilə Eyni zamanda qorxmaz və cəsur idi. Hərbi sənəti seçməsində də bu həlledicici rol oynayır. O uzun müddət belə vətənpərvər idi. Belə ailəmizdə belə yetişmişdik və o elə qardaş da o qədər nəfədakarlı idi. Umar ikisi də eyni vaxtda nödürüşlərdə iştirak ediblər. Ağəli o məndən birəs qabaq hazırlığı idi. O da başlayanda qoşulmuşdur bu ARV-nə. Kiçik Gizir kimi ilk günlərdən Vətən müharibəsində iştirak edir. Döüşlərdə Murov istiqamətindən başlayır. Qalpəy arası alsa da geri çəkilməyib. Mən Qalpəy arasından qorxub geri çəkilən deyiləm deyib. Özü yaralı olsa belə şəhid hərfiçilərimizi dəfələrlə döyüş meydanından çıxarıb. Rəhbərlik etdiyi 11 nəfərlik qrupla düşmənə aman verməyib. Xeyli canlı qüvvəsini məhv edib. Oktyobrun 26-sında Xocavənd istiqamətində gedən döyüşlərdə şəhid olub. Kardaşımın igid babası idi. Qəhrəman babası idi. O hələ uşaqlığından baş hərbi seçmişdi. Çox qoşu gəldirdi hər bir paltan. Anadan da gəldi digə vətən. Vətənin uğrunda üçün yaralı yaralı Beləliklə Ağəli düşməndən qisas alıb, Xocalı haqqında arzuladığı inşanı qanı ilə yazıb. Dövlət başçısının sərəncamı ilə ölümündən sonra vətən uğrunda və döyüşdə fərqlənməyə görə medallarla təltif edilib. Ruhu şad olsun. Elnur Teymurov, Günnarət Qarqızı, İlçin Qurbanov xəbərlər. Buraxıram.